Volodimir Zelenskinin sözlərinə görə Vladimir Putin xalqını kütləvi səfərbərlik elan etmədən necə aldatmaq barədə düşünür. Zelenski vurğulayıb ki, Putin hələ bu müharibədə qələbə qazana bilmir. Ona görə səfərbərlik haqda düşünür. Belədirmi? Bu fikirlə razılaşaqmı? Nə deyirsiniz? Bu fikirlə əgər bir götürsək, müharibənin uzanması və onun bu qədər hər iki tərəfdən ağır nəticələrlə səbəb olması, həmçinin infrastrukturun hər iki tərəfdən dağılması, həm iqtisadi, həm digər strateji obyektlərin dağılması və bu kimi halların müşahidə edilməsi kontekstində biz götürsək, hardasa Vladimir Zelenskinin sözündə müəyyən satıraltı həqiqətlərin də olması istisna deyil. Ancaq bir tərəfdən də istənilən tərəflər müharibə əgər uzanırsa və müharibənin nəticələri hər iki tərəf üçün ağır nəticələrin qaçılmaz olduğunu şərtləndirirsə, belə olan halda müəyyən təbii ki, populizmin də, siyasi populizm ifadələrinin də olması bu da mümkün hallardır. Və hal-hazırki şəraitdə tərəflərin, dövlət rəhbərlərinin bir-birinə qarşı səsləndirdiyi fikirlər, eləcə də Vladimir Zelenskinin Rusiya prezidentinə qarşı olan bu fikirlərində daha çox müəyyən populizmin olması daha çox müşahidə edilir. Əgər biz onu müəyyən dərəcədə analitik olaraq, yəni tərəfsiz olaraq bir şərh etsək, o zaman bu kimi tendensiyaların olması daha çox müşahidə edilir. Hüseyin bəy, Ukraynanın Amerika Birləşmiş Ştatları lisenziyası əsasında Patriot hava hücumundan müdafiə sistemlərinin istehsalını qurması 12 aydan bir neçə ilə qədər vaxt tələb edə bilər. Bu müddət ərzində Ukrayna nəyə ümid edir? Necə düşünək? Ukrayna təbii ki, bunun uzun vaxt çəkməsini həm də müəyyən dərəcədə Avropadan da həmin vaxta qədər müəyyən dəstəyinin alması kimi amillərlə özü şərtləndirmək üçün səsləndirir ki, yəni həmin vaxta qədər Avropanın müəyyən dövlətlər öz dəstəyini Ukrayna üçün azaltmasınlar. Çünki bu dəstək Avropadan azalarsa və yalnız Ukrayna həmin silahların tam tətbiqi vaxtına gözləyərsə, təbii ki, bu Ukrayna üçün müharibə bölgəsində müəyyən zəifləmələr səbəb ola bilər. Ancaq bir tərəfdən də bu hava hücumundan olan məsələ Vladimir Zelenskinin dediyi kimi də həqiqətdir ki, qısa bir zamanda baş verən və yaxud qısa bir zamanda ərsəyə gələn bir sistem deyil və bunun müəyyən vaxt tələb edir və bunun müəyyən demək olar ki, detallarının bəzən bir neçə ölkədən qarşılıqlı şəkildə alınaraq yerləşdirilməsi məsələləri olur, baş verir və bütünlükdə isə proses özü uzun, həm vaxt tələb etməklə bərabər, həm də müəyyən dərəcədə xərc tələb edən bir məsələdir. Xüsusən də nəzərə alsaq, Rusiya tərəfdən də yeni silahlar deməli ixtira olunur və Rusiya müharibənin gedişində biz görürük ki, Rusiyanın da artıq müəyyən bu istiqamətində son günlər yeni bu PUA-ların istehsalı məsələsi ilə bağlı, xüsusən də onun istər müəyyən olunması və hətta onun qarşı tərəfin obyektlər tərəfindən vurula bilməməsi ilə bağlı müəyyən irəliləyişlər də var. O zaman Ukrayna prezidenti həm də bununla da həmin prosesin bir qədər də sürətləndirilməsinə bir çağırış kimi də demək mesajlarını ötürür. Bir məqama da diqqət yetirək. Finlandiyanın müdafiə naziri Antti Kaikkonen ölkəsinin Ukraynaya Patriot hava hücumundan müdafiə sistemləri üçün raketlər göndərməyəcəyini açıqlayıb. Finlandiya Kiyevin müraciətinə baxmayaraq Ukraynaya Patriot sistemləri üçün raketlər təqdim etməyəcək. Finlandiyanın müdafiə naziri Antti Kaikkonen bildirib və bu Ukrayna üçün nə deməkdir indiki vəziyyətdə? Dərəcədə siyasi coğrafiyasında düzdür, münasibətlər baxımından müəyyən dövrdə o da Rusiyaya qarşı blokadaya müəyyən dərəcədə qoşulmuş olsa da,
siyasi coğrafi baxımdan o daha Rusiyaya yaxın olan bir ərazidir. Həm də ki, bütün bunlar Rusiya ilə Finlandiya arasında da müəyyən baxmayaraq ki, bu kimi müəyyən sanksiyalarla bağlı o Avropanın müəyyən proseslərdə qoşulmasına baxmayaraq, müəyyən iki tərəfli münasibətləri mövcuddur və demək olmaz ki, bütünlükdə Finlandiya Ukraynaya qarşı ya Fransa kimi Ukrayna ilə münasibətdə və yaxud Almaniya kimi bu dərəcədə yaxınlıqlar göstərmişdir və buna görə də və bu kimi çağırışlarda artıq ümumiyyətlə Avropanın dövlətlərinin özünün bir çoxsu müəyyən dövrlər keçdikcə biz gördük ki, Ukrayna ilə münasibətlərdə həm də onun silahlandırılması məsələsindən bağlı bəzi dövlətlər bir fərdi qaydada bu münasibətlərdə geri çəkildilər. Və Finlandiya təbii ki, bu prosesdə Rusiya ilə olan münasibətlərin soyuqlaşmasını və sərtləşməsini istəmir. Çünki biz müşahidə edilən hal odur ki, bəzən qərb analitikləri, xüsusən də istər Almaniyadan, istər Polşadan olan bəzi analitiklərin son əgər şərhlərini biz müzakirə edib onu təhlil etsək, o zaman aydın olur ki, bu cəmiyyətlərdə daha çox müşahidə edilən və xüsusən də təhlil olunan mövzu ondan ibarətdir ki, Rusiyanın deməli Avropa ilə, xüsusən də şərqi, istəsə də qərbi Avropa ölkələrinə hücumları istiqamətində bir strategiyasını onlar təkidlə analitiklər vurğulayırlar. Və bir olan halda həm də Finlandiya güman etmək olar ki, özün gələcək bu hücumlardan və yaxud bu təhdidlərdən soyutalamış olur. Xüsusən də nəzərə almalıyıq ki, Ukrayna ətrafında bir çox dövlətlərin maraqlarının artikulyasiyası prosesi gedir. Həddən artıq müharibə prosesində bir tərəfin ətrafında gedən maraqların artikulyasiyası prosesi artırsa əgər, orada hansısa müsbət tendensiyanın tez bir zamanda əldə edilməsini amili o dərəcədə də yaxın görsənmir. Bu arada Hüseyin bəy, Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump'ın xüsusi elçisi Steven Witkoff və Amerika liderinin kürəkəni Jared Kushner gələn həftə Kiyev və Moskvaya səfər edə bilərlər. Bu barədə TASS məlumat yayıb. Agentliyin mənbəyi qeyd edib ki, səfər bir həftədən 10 günə qədər baş tuta bilər. Hansı təkliflərlə gedə bilərlər Kiyev və Moskvaya? Bilirsiniz, ümumiyyətlə bu yay aylarında həmin səfərlərin olma ehtimalı yəqin ki, desələr də yəqin ki, yaxın zamana ola bilsin ki, gözlənilməsin. Bəlkə də bu hardasa sentyabra təsadüf etsin. Ancaq təkliflər, biz paketi və təkliflərin nədən ibarət olacağı, yəni ilk növbədə düşünmək olar ki, hardasa tərəfləri müəyyən dövr üçün bir sakitləşdirici mövqeyə gətirmək, hansısa bir dövr üçün memorandumun bağlanması, bilirsiniz, indiki dövrdə müharibələrdə bir memorandum bir səngiləyən bir alətə çevrilibdir və bu istiqamətdə bir memorandumun bağlanması və yaxud da hansısa dövr üçün müəyyən dərəcədə sakitliyin əldə edilməsi və xüsusən də bu əgər bir tərəfdən Amerikanın özünün rəsmi Ukraynanın hava müdafiə sisteminin deməli gücləndirilməsi ilə bağlı müəyyən razılaşmaları da varsa, belə olan halda Rusiyanın bu təklifə münasibəti məsələsi var. Hardasa biz müşahidə olunan hallar odur ki, Ukrayna ilə münasibətlərini ABŞ, yəni Avropa ilə Ukrayna münasibəti formasında aparmır. Yəni ABŞ Ukrayna ilə münasibətlərini, hardasa Rusiya ilə münasibətlərini, iki tərəfli münasibətlərini tam soyuqlaşdırmadan aparmaq xətti güdür və bu baxımdan təklif olunan şərtlərin ola bilsin ki, Ukrayna tərəfindən qəbul edilməməsi baş verə bilər. Amma təkliflərin özü nədən ibarət olacağını tam şəkildə bilməsək də, bütünlükdə isə müşahidə və təhlil analizi olunan o ola bilər ki, yəqin ki, hansısa dövr üçün, hansısa müddət üçün bir vaxt qazanmaq və yaxud da ki, bir atəşkəs memorandumu əldə etmək və belə bir məsələ ehtimalları ola bilər.
həftədə yəqin ki, bu baş tutan deyil. Aydındır. Çünki yəqin Hüseyn bəy, bəs Medvedevin bir açıqlamasına diqqət yetirək. Qərb liderləri Rusiyanı məhv etmək cəhdləri zamanı törətdikləri cinayətlərə görə cəzalandırılacaqlar. Bunu Rusiya Təhlükəsizlik Şurasının sədr müavini Dmitri Medvedev deyib. Onlar 2-ci Dünya müharibəsindən və bəsləyib böyütdükləri Hitler nasizminin süqutundan sonra etdikləri kimi bu dəfə əllərini ağ əlcəklərlə təmiz saxlaya bilməyəcəklər kimi açıqlama verib. Necə cəzalandıra bilər Rusiya onları? Rusiyanın hal-hazırda olan gedən proseslər, hal-hazırda Rusiyaya qarşı olan müəyyən sanksiyalar Avropa tərəfindən bu birbaşa bilvasitə dolayısıyla yəni Avropanın özünə də təsir edir. İstər qiymətlərin artmasına, istərsə də orada olan bahalaşma məsələlərinə və bunu təbii ki, bütün ictimaiyyət bilir. Ancaq məsələ orasındadır ki, biz görürük, müşahidə olunan, xüsusən də Almaniya qəzetlərinin yazdığı son müşahidələrdir və orada olan təhlillər göstərir ki, məsələn, götürək ki, Avropanın Rusiya ilə münasibətlərində Almaniyada haradasa müəyyən səfərbərliklər də keçirilir, çox ciddi. Hətta burada miqrantların səfərbər edilməsi ilə bağlı onlara vətəndaşlığın verilməsi məsələləri, yəni bu açıq məsələlərdir, yəni bu müəyyən qərb yönündə qəzetlərdə yayımlanır. Xüsusən də həmin Polşa sərhədlərində müəyyən deməli bu minaların bastırılması məsələsi, Latviya, Litva, Estoniyanın da müəyyən dərəcədə hərbi səfərbərlikdə özünü gücləndirməsi məsələsi, xüsusən Almaniyanın özündə hətta müəyyən deməli sığınacaqların tikilməsi prosesi var. Bu kimi faktlar var. Bu müəyyən mətbuatda yayımlanır. Bütün bunlar göstərir ki, bu müharibənin eskalasiyasının hardasa genişlənməsi ehtimalları da var. Çünki müharibə özlüyündə gedən proses biz müşahidə edirik ki, sanki Rusiya-Ukrayna arasında gedən müharibə hansısa daha böyük bir qlobal və yaxud Avropa-Rusiya arasında bir münasibətlərin ciddi bir toqquşmanın baş verməsi bir prosesinə aparır. Bu baxımdan təbii ki, Medvedevin də bu çıxışında hardasa qərbə bir çağırış var. Xüsusən də qərbin bu şəkildə Ukraynaya ötürdüyü dəstəklər, xüsusən də bu dəstəyi açıq şəkildə get-gedə genişləndirilməsi və ümumiyyətlə demək olar ki, bu bir koalisiya şəklində bəzi dövlətlər Ukrayna ilə, bu Rusiya ilə müharibə aparırlar bu prosesdə. Buna görə də belə mesajların da olması qaçılmazdır. Ancaq hansısa həqiqətlərin yəni olmasını da istisna etməmək, yəni bu da